bu iki ilde ülkeniz demokratikleşmeye nail olmuşuk mu? İndi artık da karşıda 5-6 ay zamanımız kalır. 5-6 aydan sonra artık resmi kararların kabul edilmesi zamanıdır. Kim təminat verir ki bu 5-6 ayda biz burada həmin kararı versek, mühiti demokratikleştirə biləcəyik, seçki məcəlləsini təkmilləşdirə biləcəyik. Kim təminat verir? Elə məhz bu təminat olmadığı üçün mən hesab edirəm ki, mühiti dəyişmək üçün əlavə resurslara, əlavə ideyalara ehtiyac var. Və bunlardan resurslardan biri də seçkilərin iştirak haqqında qərar. Mən 25 ildir bu siyasətdəyim, ömrümdə bir dəfə prezident seçkilərin iştirak eləmişəm və bütün gücümdən mübarizə aparmışam. Və mən prezident seçkilərinin namizəd olmaqda onu çox gözəl bilirəm. Burada bir çoxlarınız deputatlığa namizəd olursunuz. Xatırlayırsınız nə qədər çox çətin, həqiqi seçkidə xalqın səsini almaq istəyən insan üçün nə qədər ağır bir kampaniyadır. Yadınıza düşürür. Nə qədər əziyyət çəkirdiniz, nə qədər insanları müraciət edirdiniz, nə qədər hakimiyyətin təzyiqlərinin üzbəüz qalırdınız, nə qədər mənasız, səviyyəsiz adamların, hakimiyyətin nümayəndələrinin hücumlarına, repressiyalarına məruz qalırdınız. Amma indi düşünün ki, bu deputat seçkisi deyil, prezident seçkisi. Prezident seçkisi çox ciddi bir məsələdir. Bu bir dəfə hikmət arzularda bu 2003-dəki hakimiyyətin davranışını, xalqa qarşı cinayətlərini şərh edərkən bu deyirdi ki, hakimiyyət Azərbaycanı öz şəxsi mülkiyyəti hesab edir. Azərbaycanın imkanlarını, sərvətini öz şəxsi sərvəti hesab edir. Və seçki yolu ilə, xalqın səsi ilə hakimiyyəti dəyişmək istəyən insanları bu sərvəti onun əlindən almaq istəyən cinayətkar hesab edir. Doğrudan da belədir. Bu hakimiyyətə Əliyev ailəsinə elə gəlir ki, kim ki seçki yoluyla, xalqın səsi ilə hakimiyyətə gəlmək istəyir, onlara aid olan bu sərvətləri, mülkiyyəti onların əlindən almaq istəyir. Bu onların imiş, xalqın deyil. Biz o sərvəti, o qüvvəni xalqa qaytarmaq istəyirik. İstəyirik ki, xalq sahib çıxsın o sərvətlərinə və taliyyətinə. Bu ailə hesab edir ki, bütün bunlar onundur. Və bu saatı oyun üçün yox, ciddi şəkildə prezident seçkində iştirak eləmək, bu ailəyə, bu rejimə deməkdir ki, bu sərvət təkcə sənin ola bilməz, bu sərvət bütün Azərbaycanındır, bu sərvət Azərbaycanın bir ailəsinin deyil, bütün ailələrindir, bütün vətəndaşlarındır. Bax, belə bir çağırışdır bu bizim tərəfimizdə. Və məhz bu cür çağırışlar cəmiyyətdə tədricən etibarı, inamı bərpa eləyə bilər. Vəziyyətin dəyişməsinə inam, ümid yarada bilər. Və özü də ki, ola bilər ki, heç birimiz bütün xalqın maraqlarını bugün təmsil edə bilmərik. Ancaq müxtəlif namizədlər, müxtəlif siyasi qüvvələr, özlə müsavat kimi, cəhbə kimi, bəzi başqa real qüvvələr bu prosesə daxil olacaqlarsa, hər birinin öz tərəfdarlarını fəallaşdırma imkanı var. Hər birinin öz potensialını ortaya qoyma imkanı var. Nə biz, tutaq ki, cəhbəçilərin hamısını fəallaşdıra bilməliyik, nə də cəhbə müsavatçılarının hamısını fəallaşdıra bilməz. Eləcə də başqa qüvvələr də var. Cəmiyyətin bütün təbəqələrini, bütün zümrələrini, bütün hissələrini fəallaşdırmaya ehtiyac var. Və seçkilərdə iştirak qərarı, ona görə mən bunu da təkid edirdim, istəyirdim Koordinasiya Şurası da bu qərarı qəbul etsin, bu prosesin ilkin önəmli bir mərhələsi olacaq. Prosesin bu mərhələsini keçəndən sonra vəziyyətdə baxacaq. Namizədlər arasında danışıqlar, məsləhətləşmələr olacaq, digər qüvvələrlə də söhbətlər aparacaq və hansısa mərhələdə bir-birimizə güləşdə getməliyiksə, təbii ki, getməliyik. Və o zaman yenə də açıq aydın görünəcək kimlə mövqədədir, kim millətin, xalqın, cəmiyyətin mövqəyindən çıxış edir, kim sözü şəxsi marağından yaxud qrup marağından, partiya marağından çıxış edir. Bunlar hamısı aydın şəkildə görünəcək. Necə ki, əvvəlki illərdə hər zaman görünüb bu. Eyni zamanda biz heç bir variantı dediyim kimi inkar eləmirik, istinə eləmirik. İstənilən bu prosesdə ciddi şəkildə iştirak etmək istəyən qüvvə ilə bizim söhbətlərimiz olacaq, məsləhətləşmələrimiz olacaq. Bəlkə üçüncü bir şəxsi hamımız bir yerdə müdafiə eləmək haqqında qərara gələcək. Mənim üçün önəmli olan odur ki, xalqın iradəsi ilə hakimiyyət formalaşsın və bu hakimiyyət xalqın iradəsi ilə ölkədə vəziyyət dəyişməyə başlasın. Ölkə problemlər içindədir. Bu, bilirsiniz, bir qədər əvvəl Tənah bəy yadıma saldı ki, Lenin'in 55 cild əsərini oxuyubmuş Qanaf bəy. Və deyir ki, 55 cildin əksəriyyəti Sosial Demokrat Partiyasının içindəki, Sosial Demokrat Hərəkatının içindəki diskussiyalar həsr olunub. Çar hökumətinə, çara, rejimə
ait əsərlər, o rejimlə mübarizəyə həsr olan əsərlər çox cüzi azlıq təşkil edir. Və biz də artıq öz içimizlə bağlı, İctimai Palata ilə bağlı, müxalifətlə bağlı o qədər danışmağa məcbur oluruq ki, bu rejim, bu ailə, bu ailəyə qarşı, bu rejimə qarşı mübarizə zərurəti elə bir ki, arxa plana keçir. Bunu da diqqətə nəzər almaq lazımdır. Yenə deyirəm, elə situasiya yarana bilər ki, biz üçüncü bir şəxsi bəlkə müdafiə edə bilərik. Və hesab edəcək ki, onun şansı daha çoxdur. Situasiya onu göstərəcək, vəziyyət onu göstərəcək. Ona görə də bu yersiz mübahisələri, yersiz gərginliyi bir tərəfə qoymaq lazımdır. İndiki mərhələdə, bəli, İctimai Palatanın Koordinasiya Şurasının sizə təqdim etdiyi sənəd kompromis sənəddir. Hər iki mövqe orada əksini tapıbdır. Kim seçkili iştirak qərarı verib bu istiqamətdə fəaliyyət göstərmək istəyir, yaşı ilçıq yandırılıbdır. Kim də İctimai Palatadan kənar qüvvələri də fəallaşdırmaq, o prosesə cəlb eləmək istəyir, orada yaşı ilçıq Mən bu xəttə arasında böyük bir ziddiyyət də görmürəm. Aydın məsələdir ki, biz bir qədər əvvəl də dediyin kimi seçkili iştirak haqqında qərar qəbul ediriksə, bu qərarın özünü də ölkədə vəziyyəti demokratikləşdirmək, seçki mühitini təkmilləşdirmək, yaxşılaşdırmaq uğrunda bir şans kimi nəzərdən keçiririk. Eyni sonunda digər qüvvələr də kim ki, real müxalifə olacaq, kim ki, real, həqiqətən bu hakimiyyətin dəyişməsi onun mübarizəyə iştirak etmək istəyir. Heç bir problem yoxdur. Bu Prezident seçkilərlə bağlı bir çox məqamlar yaddan çıxdığı kimi, deyəsən, İctimai Palatanın yaranması ilə də bağlı. Artıq cəmsi 2 il əvvəl baş vermiş hadisələr də bəzən yaddan çıxır. O palatanı biz yaradarkən bir çox başqa siyasi qüvvələr də bizimlə bir yerdə idilər. Bəziləri son anda fikirlərini dəyişib kənarlaşdılar. Bəziləri ümumiyyətlə bizim təklifi qəbul etmədilər. Burada adı çəkilən bəzi partiyalar da yaxın təklifimizi qəbul etmədilər və gəlmədilər ora. Bəziləri isə burada bir müddət fəaliyyət göstərəndən sonra çəkilirlər kənara. 1-2 partiya var ki, onlar müəyyən həm ya İctimai Palatanın fəlsəfəsindən, mahiyyətindən gələn səbəblərdən buradan kənardadılar, ya da ki, özləri mövqeyi müəyyənləşdirmirlər. Bir gün İctimai Palata ilə birgə olmaq səylərini bildirirlər. Bir gün İctimai Palata mövcud olan partiyalara, siyasətçilərə böhtanlar, təhqirlər, onların ünvanına yalanlar deyirlər. Bu cür mövqeyini müəyyənləşdirə bilməyən partiyalarla hansı əməkdaşlıqdan söhbət gedir? Əgər kimsə əməkdaşlıq eləmək istəyirsə, heç bir etirazımız yoxdur. Yoxlayın, onu da yoxlayın. Bizim hesab edirəm ki, hamımız müsavatçıyıq və hamımız cəhbəçiyik. Bu ölkənin taleyini müəyyənləşdirən xətt müsavatçılıq ideologiyasından başlayır, 101 il əvvəl. Və bu bayrağı yenidən ucaldan da xalq cəbhəsinin lideri, bizim liderimiz Ərufəz Elçibəy olur. Bu dəyərləri hamımız qəbul eləmişik. Gənc nəsildə mən çox sevindirəm ki, bu dəyərləri qəbul edir, bu dəyərlərin ətrafında birləşir və bu dəyərlərin ətrafında mübarizə iştirak edir. Məni, məsələn, çox sevindirdi ki, hakimiyyət Rəsulzadiyə, onun silahdaşlarına mənasız hücumlar, böhtanlar atanda ziyalılarımız, cəmiyyətin önəmli bir hissəsi bu böhtanlara cavab verdi. Bəziləri Elçibəy haqqında mənasız məsələlər qaldıranda Elçibəylə bağlı bir çox maraqlı yazıların, şərhlərin, təhlillərin sahibi olduq, çox gözəl fikirlər səsləndi. Bu, onun özü göstərdi ki, artıq Rəsulzadə, Elçibəy, onların özləri də dəyərdilər. Onların təmsil etdiyi dəyərlər də bizim ümumilli dəyərlərimizdir. Və ona görə də gələn il Elçibəyin anadan olmasının 75 illiyi, Cumhuriyyətimizin qurulmasının... Aslında biraz onu da açıqlayayım da, real işlər görmək əvəzində danışırıq deyin. Mən hələ fikirləşirəm ki, nə vaxt işə başlayacaq, onda gələn il onda başlayacaq. Vaxt gedir, vaxt itiririk. Və bu il Elçibəyin anadan olmasının 75-ci il dönümüdür. Cumhuriyyətimizin qurulmasının 95-ci il dönümüdür. Bax, bu dəyərlərə də söykənərək, dəyərlərə də arxalanaraq. Eyni zamanda bir-birimizə inanaraq, bir-birimizə arxalanaraq. Hədəfin Əliyev rejimi olduğu, İlham Əliyev olduğu yaddan çıxmayaraq yolumuzu davam etdirməliyik. Burada geniş danışıldı İlham Əliyevin 2012-ci ilin bir nömrəli korrupsiyonun elan olunması məsələsi qeyd oldu tamamilə düzgün olaraq. Ərşad Abdullayevin videolarıyla bağlı çox dəqiq şərhlər, qiymətlər verildi. Bunu bəzən Gülər Geyt adlandırırlar. Nə Gülər Geyt? Bu ən azı Ramiz Geytdir. Və yaxud da İlham Geytdir. Bu işin başına İlham deyənir.
Və ümumiyyətlə, oradan o y hərfində çıxartmaq lazımdır. Get ingilisində bilirsiniz, qapı, darbaza, keçid deməkdir. İlham get olmalıdır. Bu həmin proses. Yəni, artıq bu video skandallar o dərəcədə ifşa edib ki, bu hakimiyyəti. Azacıq məsuliyyətsiz olan, azacıq özünə hörməti olan insan həmin an istifa verib çəkilməlidir. Amma əgər buna cəsarətləri, məntiqləri çatmırsa, artıq onları istifaya göndərmək bizim vəzifəmizdir. Və bunu da biz edəcəyik, bir yerdə edəcəyik. Mən buna inanıram və hər birinizi buna inanmağa çağırıram və bu rejimi dəyişmək, xalqımıza layiq olduğu həyatı yaşatmaq üçün, problemlərimizi həll etmək üçün xalqın iradəsi ilə yeni hakimiyyətin formalaşması yolunda mübarizədə uğurlar, qələbələr arzulayıram. Sağ olun, var olun. Təşəkkür edirəm.